Böyük Qarabağ savaşında Rusiya Azərbaycana qarşı olmadı. Rusiya kənardan seyr etdi prosesləri. Siz, yəni ürəkdən mi deyirsiniz Gültəkin xanım? Yox, 44 günlük savaşda bəli. Əlindən gələn etdi. Yox. 44 günlük savaşda biz deməli Rusiyanın təmkinli davranışını gördük. Putinin müdaxiləsini görmədik uzun müddət. Zaten Rusiya öncədən olsaydı, mən düşünmürəm ki, Azərbaycan siyasi rəhbəri Putinin müdaxiləsi silah gəlirdi İranın üzərindən. İstənilən... O bir cüzid. Bilirsiniz, Rusiya ilə Ermənistanın strateji tərəfdaşlıq münasibətləri var. Putin, Putin onu ümumiyyətlə tamamilə də sıradan çıxara bilməsi. Gəncənin vurulmasında da, Bərdənin vurulmasında da. Yox, Rus silahı iştirak eləyib. Amma hamı bilir ki, elə bir silah idi ki, ermənilərin əlində deyildi, Ruslarının əlində deyildi. Rusiya Qarabağ savaşından Paşinyana qarşı istifadə etməyə çalışırdı və Paşinyanın devrilməsi üçün istifadə eləməyə çalışırdı. Ona görə də Qarabağ savaşında uzun müddət təmkinini ona görə qorudu ki, Ermənistanda siyasi prosesləri tətikləyə bilsin və Paşinyanı hakimiyyətdən götürə bilsinlər. Amma görəndə ki, bu alınmır və Qarabağ bütövlükdə Azərbaycanın nəzarətinə keçir və Rusiya bölgədən bütövlükdə çıxmalıdır. Ona görə Azərbaycan ordusu Xankəndinə girəndən sonra tələb etdi ki, Azərbaycan Xankəndinə girsin, Xankəndindən çıxsın və Rusiya gəldi Xankəndinə yerləşdi. Yəni, İcazə verin, Gültəkin xanım, bu məqamdan razılaşmayayım. Yəni müzakirə bu maraqlıdır, müzakirə çox maraqlı. Çünki baxın, müharibə 44 gün savaş başlayandan sonra yəni 2 gün, 3 gün üstündən keçmişdi və Azərbaycan ordusu heç bir üstünlük əldə edə bilməmişdi. Niyə? Çünki Nəcməddin Sadıqov burada oturmuşdu. Bəli. O Putinin birbaşa Rusiyanın burada adamıdır, bilirsiniz ki, bəli, birbaşa. Və biz iki xarici... Orada mən sizinlə razıyam, daha çox Nəcməddin Sadıqov Rusiya ordusu ilə bağlıdır, amma orada objektiv faktor da var. Hücum ilk növbədə Füzuli istiqamətinə başlamışdı və ermənilərin ən güclü istehkamları orada qurulmuşdu. Ona görə həmişə birinci dəfə deyil. Və o istehkamları da həmişə birinci mərhələdə istehkamları, o ön istehkamları yarmaq həmişə çətin olur. Yəni bu realıq. Ola mən sonra kimi çatdırım. Mən sizlə özür istəyirəm, qoyun sonra kimi fikrini deyəcəm. Burada baxın, o, həmişə bizim hücumumuz elə istehkamın üzərinə olub. Və ermənilər də tam əmin idilər ki, bu dəfə də həmişəki kimi bizim orada o istehkamın üzərinə gedəcək. Bəli, tamamilə doğru. Plan dəyişilməyəcək, orada böyük çoxlu şəhid verəcək, sonra Moskva gələcək ortalıqda. Ağ mələk kimi yuxarıdan Putin düşəcək və bizə də ermənilərə deyəcək, dayanın, biz dayanacağıq, biz yenə də sınacağıq, düzdür və ermənilərə də onunla bir barmaq silkəcəyik, gördünüz, bax, mən dayandırdım, yoxsa başqa türlü gələ bilərdilər. Hı -hı. Və belə də oldu, yadınızdadırsa 2-3 gündən sonra bizim xarici işlər nazirlərini, həm Ermənistan, həm Azərbaycanı çağırdılar Moskvaya. Bəli. Oktyabrın 10-u idi, səhv etmirəmsə. Təzə başlamışdı. Bizim hələ heç bir əlimizdə bir üstünlük yox idi. 2 həftə sonra bəli. Hə. Həmən o böyük şəhid biz hesabı var idi bizdə. Çünki o ən böyük şəhidləri biz onda verdik. Verdik, hələ Nəcməddin Sadıqov burada idi və orada nə baş verdi? Orada 8 saatlıq müzakirədən sonra qeydsiz, şərtsiz bizə qol çəkdirdi Putin. Bizim xarici işlər nazirimiz qol çəkdi. Burada biz panika idi. Biz evdə ağlaşma idi. Yəni məhəyyət yoldaşım. Mən çox sərt bir etiraz statusu yazdım, etiraz etdim. Kimsə sizin kimi siyasi adama etiraz edirdi, amma əlaçsız adamlar, mən həyat yoldaşım, evdə ağlaşma idi ki, bu yəni yenə apreldəki və dövriyyəyə Türkiyə girdi. Və dövriyyə Türkiyə girdi. Ona görə Putinin səsi çıxmadı. Putinin qorxduğu 2 adam var yer kürəsində. Qorxduğu. Biri yoldaş Si idi. Çinin birinci katibi, çünki o daha böyük dövlətdir, iqtisadi cəhətdən və qorxur, Çindən bəlkə qorxur. Biri də fiziki cəhətdən qorxuduğu Erdoğandır, çünki Erdoğan orada təyyarəsinin vurulması var, hətta səfirin öldürülməsi, mən demirəm onu təbii ki, terror aktıdır, amma bəzi başqa məqamlarda Rusiyanın, Erdoğanın bir neçə dəfə Putin açıq deyib ki, Erdoğan kişi adamdır, sözünü əməl edən adamdır, o Rus xarakterinin xüsusiyyəti də Gültəkin xanım. Əgər burnun üzərinə yumruq alırsa, necə Erdoğandan yumruq alıb o Liviyada, Suriyada və həmən o təyyarəsi vurulan. Erdoğan onun təyyarəsini endirib. Bəli, ona görə ondan qorxurdu, ona görə səsini çıxartmırdı. Amma silahda verilirdi. Bizim xarici işlər nazirlərimiz də çağırıldı Moskvaya, məcbur elədilər, qol çəksinlər. Gəncədə vuruldu ki, panika qalxsın. Mingəçevirdə vuruldu, səsini gətir. Bakıda vurulurdu, çünki İsrail də buradaydı. Yəni İsrailin adı çəkək. Putin ona görə səsini çıxartmırdı ki, burada təkcə Türkiyə deyildi. Böyük Britaniya, Amerika, yəni indi NATO silahından danışır Putin ki, bəs verirlər Ukraynaya. O əmin idi ki, Ukrayna məğlub olacaq. Çünki F-16-lar hələ indi müzakirə gedir ki, F-16 verəcəklər, verməyəcəklər, danışılacaq o barədə Ukraynaya. Amma F-16-lar burada idi. Mənim biraz bu məsələ ilə bağlı traktovkam, yanaşmam fərqlidir. Mən düşünürəm, öncədən bu Putinlə deməli, razılaşdırılmış bir məsələdir. Sadəcə Putin Türkiyənin dövriyə girib Azərbaycana bu qədər dəstək verəcəyini gözləmirdi. O fikirləşirdi ki, mən savaşa razılıq verim. Azərbaycan tərəfi təbii ki, Azərbaycan ordusu ermənilərdən güclü olmalıdır. Daha böyük dövlətdirlər, daha böyük imkanları var. Və Azərbaycan
Azərbaycan bir balaca uğur qazansın. Yəqin ki, mən düşünürəm, Putinin ilkin planında heç bir halda 7 rayon olmayıb, Şuşa ümumiyyətlə olmayıb bir mənalı olaraq. Putinin planına görə, məsələn, Azərbaycan tutam ki, Ağdam və Füzuli və Cəbrayıl istiqamətində 2 rayonu işğaldan azad edəcəkdi və bundan həmən sonra Ermənistanda cəmiyyət ayağa qalxıb Paşinyanı devirəcəkdi və bundan sonra növbəti mərhələdə Putin dərhal deməli, meydana girəcəkdi və hər iki xalqı barışa məcbur edəcəkdi və ermənilərə də deyəcəkdi ki, görürsünüz, siz çaşmısınız, siz Avropa inteqrasiya istiqamətində addımlar atan, Ermənistanı bu yolda bu yola çəkmək istəyən, sövq edən bir adamı gətirmişsiniz, amma sizin həyatınız da, mövcudluğunuz da Qarabağda, Qarabağda ermənilərin mövcudluğu ilə Rusiya faktoru ilə bağlıdır. Ona görə də ermənilərə dərs vermək istəyirdi. Putinin daha səbirli davranmağa məcbur edən faktor Paşinyanın dirənişi və erməni xalqının da Paşinyanı devirməməsi oldu. Nə qədər qəribə olsa da, biz Şuşanı sonda azad etdiyimizə görə Paşinyan da burada xidmətlərini qeyd eləməliyik. Paşinyan da niyə bunu etdi? O da çox ağıllı bir siyasət işlətdi. Müharibə başlayan kimi həmən Ermənistanın Milli Məclisini yığdı və deməli parlamentini yığdı və dedi ki, bizim qarşımıza şərt qoyublar. Biz işğal edilmiş əraziləri qaytarmalıyıq Azərbaycana. 7 rayonu qaytarmalıyıq. Qaytarmırıqsa müharibə etməliyik. O zaman parlament böyük səs çoxluğu ilə, Paşinyanın təklifini rədd etdi. Paşinyan əslində 7 rayonu qaytarılması ilə bağlı təkliflə çıxış etmişdi. Özdə təkcə 2020-də etməmişdi. O ilk dəfə bu təklifi 2018-də etmişdi. Və hakimiyyətə gələndən həmən sonra onu topa tutmuşdular ki, bu mümkün olan məsələ deyil. Ondan sonra məcbur oldu, getdi Şuşada, nə bilim, yallı oynadı və özünü təbliğ elədi ki, özünü bilirsiz, axı onun biraz kompleksi var idi ki, onun hakimiyyətdən saldığı qüvvələr Qarabağ qəhrəmanları idi, dırnaqarası ermənilərin qəhrəmanları, köçərən Sarkisyan. Paşinyanın isə heç bir qəhrəmanlığı olmamışdı erməni xalqı qarşısında, dırnaq arası bu Qarabağda xidmətləri olmamışdı. Ona görə də ona vaxtaşırı deyirdilər ki, sən xalqımız üçün heç nə eləməmsən. O da istədi ki, özünü biraz vətənpərvər, biraz Qarabağ sevər göstərsin. Və amma bundan əvvəl də o təklifinə çıxış etmişdi və 2020-ci ildə onun təklifini erməni parlamenti rədd edəndən sonra daha sonra ermənilərin Paşinyanın üstünə getməyə, yəni o siyasi müxalifətin bir əlində bir əsas olmadı, bəhanə olmadı. Çünki dedi, mən əvvəlcədə müharibə başlayan kimi sizi yığdım və dedim, gəlin qaytaraq, itkilər olacaq, biz məğlub ola bilərik, biz bu qədər qurbanlarımız olacaq. Ermənistan parlamenti razı olmadı və ermənilər sona qədər dirəndilər, yəni Paşinyan arxasında dayandı. Ona görə də Putin məcburiyyət qarşısında səbirlə, təmkinlə Azərbaycanın düz Xankəndinə qədər davam edən zəfərini izləmək məcburiyyətində qaldı. Amma Türkiyənin məsələyə qoşulmasına bağlı tamamilə razıyam sizin mövqeyinizdən. Məhz o Füzuli Cəbrayıl istiqamətində, o Nəcməddin Sadıqovun faktoru, Rusiya xüsusi kəşfiyyatının Azərbaycan ordusunun içinə yerinmiş, o şəbəkələşmiş nəzarət mexanizmi, bunlar Azərbaycan üçün problem yaratdı və biz ən böyük itkilərimizi həmin o ilk günlərdə verdik, ilk 10 gündə verdik, ilk 2 həftədə verdik. Bəxtiyar Paşanın gəlişi ilə də məsələ. Amma Bəxtiyar Paşamız, Bəxtiyar hocamız, Bəxtiyar Ərsay, General Bəxtiyar Ərsay gəlməsi ilə, bayraqdarların gəlməsi ilə və Nəcməddin Sadıqov bilirsiniz də, Azərbaycana götürdülər, apardılar Türkiyəyə və müharibə bitənə qədər onu Türkiyədə ağırladılar. Bahalı otellərdə saxladılar, heç yerə getməyə qoymadılar, amma dedilər, bizim gözümüzdən gedə bilməzsən. Sən burada ən yaxşı otellərdə qalıb bizim ən əziz qonağımızsan, çünki Bakıya gəlsəydi proseslərə müdaxilə eləyə bilərdi, ordunun uğurlarına müdaxilə eləyə bilərdi. Orada olan məqamda yazılsa, burada bir neçə çox yüksək rütbəli hərbçi də həbs olundu. Bəli, həmin dəstəkdir də, Rusiyanın şəbəkəsi. Çünki o yaxşı oteldə, yəni yaxşı söhbətlər də olub. Bəli, Rusiyanın şəbəkəsiydi, Rusiyanın dəstəsiydi. Ondan sonra da onu, deməli, baş qərargah rəisliyindən çıxartdılar və ümumiyyətlə, Azərbaycan ordusunda son devirlər baş verən hadisələrdə, mənfi hadisələrin əksəriyyətində bu baş qərargahın rolu olub, Nəcməddin Sadıqovun iştirakı olub. 44 günlük savaşda buna əyani sübutdur. Çünki öncədən əgər Bəxtiyar hoca gəlsəydi, Bəxtiyar Ərsay gəlsəydi, bizim bu qədər şəhidimiz olmazdı. Yəni, o ordunun idarə etməsini də düzgün istiqamətləndirməmişdi. Orada Putinin planı pozuldu, məsələn. Bəli, bəli, orada Putinin planı pozuldu. Gəlin, bizi babat debatıdır, onun sonra, yəni, mən bir babat debatı davam etdirir. Mən sizin dedilərinizi diqqətlə qulaq asıb, Paşinyan barəsində dedilərinin hamısı faktdır.
Baxdı. Putin barəsində deyilən traktovkadır, öz dediyiniz kimi. Amma traktovkaydı, gözəl traktovkadır, mən bir söz demirəm. Özünüz kimi gözəldir verdiyiniz traktovkadır. Mən bir istəyirəm bir başqa traktovka verim Putin barəsində. Çünki bayaq mən dediklərim faktı idi, faktlardan danışdım ancaq. İndi mən də istəyirəm bir traktovka verim. Mənə elə gəlir ki, Putin planı başqa cürdür. Putin planı belə idi. O Paşinyanı qaza gətirirdi. Paşinyana S-300-dən belə, S-400-dən belə, bütün son sapyokdan belə ən son silahlarını verəcəyinə söz vermişə, verdi də. Verdi. Arda Paşinyan yazdı da şikayət elədi ki, attıq partlamada, sonra axırda biz nömrəsini filan da göstərdi. Qaza gətirirdi və o Paşinyanın, Paşinyan ümumiyyətlə öz seçki kampaniyasında heç vaxt Qarabağı önə verməmişdi. Qabartmamışdı, əksinə o başqa demokratik, qərbə inteqrasiya. O Putin onu qaza gətirmişdi və əmin eləmişdi ki, Gəncəyə qədər burada mənim adamlarım var. Zaten elə də deyirdi də. Paşinyan deyirdi ki, Azərbaycan Qarabağı almağa cəhd etsə biz Gəncəyə qədər gələcəyik. Gəncədən də çox bilmirəm hara. Kürə kimi yəni. Kürə qədər dedi, kürə qədər gələcəyik. Bəlkə gələcəyik və onu Putin qaza gətirmişdi. Nə üçün? Çünki bizim Putin Ukraynanı işğal etmək planı artıq var idi. Sadəcə biz ona mane ola bilərdik. Nə üçün? Çünki Putin bilirdi ki, Ukraynanı işğal edəndən sonra buradan qaz və digər energetik resurslar Avropaya gedə bilər. O isə Avropanı soyuqla dondurmaqla filanla qorxulurdu. Ona görə də bizim Bakı-Ceyhan bilirsiniz də Tovuzdan bir neçə kilometr. Bəli, o sadəcə Paşinyanı qaza gətirirdi ki, onlar hücuma keçsinlər, o hissəni götürsünlər. Biz qazımızı, neftimizi verə bilməyək. Ondan sonra Putin özümüzü tutaq. O da desin ki, indi hələlik onlardadır, biz mən burada gəlib sizinlə təbii ki, oturacaq, sülhə qol çəkəcəyik. Amma indi hələlik biz ona var sistem verək də, Rusiya həmən pulu biz sizə verəcəyik, hələlik o Bakı-Ceyhan təhlükəlidir. Və o dövrdə siz gördünüzsə, həmən yerdə hücum oldu, Polat Həşimov da həmən o hücumun qurbanı oldu. Həmən borunu yandıydı, Tovuzda gedən əməliyyat. Bəli, bəli, oradaydı, bəli. Sadəcə Polat Həşimov da təbii ki, Türkiyədə eğitim keçmiş. Yəni, yeri gəlmişkən, Polat Həşimovun şəhadəti ilə bağlı da bir müxtəlif versiyalar var və burada da hansısa formada Rusiyanın iştirak bayramağının olması, hansısa bir formada Rusiya amilinin iştirak etməsi bununla bağlı da onu demək istəyirəm. Mən elə onu demək istəyirəm. Təbii ki, Rusiya onu aradan. Yəni təbii ki, əlimizdə konkret bir faktor yoxdur. Yoxdur, mən traktovkadan danışıram. Ona görə ki, traktovka, ona görə də. Sadəcə motiv bizim üçün önəmlidir və burada daha çox kimi maraqlandıra bilərdi bu, kimin işinə yarayar bilərdi. Bəli, həm də məntiq var da. Nə üçün o borunu ələ keçirmək istəyirlər ki, Ukraynanı rahat işğal edəndən sonra elə bir 3 gün oranı işğal edəcək. Edəndən sonra artıq əlində idi, Merkel də əlində idi, bilməm, İtaliyan da başnaziri əlində idi, Macron da, hamısı əllərində idi, hamısı almışdı puluna filanla. Və onlar da Avropanı qorxuzacaqlar ki, soyuq, qaz vermirlər, neft vermirlər, Ukrayna qalacaqdı yardımsız, o ancaq Ukrayna götürmək istəyirdi. Ona görə burada o boru ələ keçirmək istəyirdi, burada o şəhid olandan sonra Polat Həşimov və Azərbaycanda bilirsiniz də Sumqayıtda və Bakıda, Həmən türkçü, turancı, düşüncəli gənclərimiz küçəyə çıxdılar. Bəli, bəli. Bu çox gözlənilməz bir məqam idi Rusiya üçün. Olduqca gözlənilməz bir məqam idi. Bu həmən Türkiyənin burada yumuşaq qüvvəsi deyil, bu burada kəskin qüvvəsidir. Biz Türkiyənin burada kəskin qüvvəsiyik. Və orada biz Türkiyənin yox, biz elə Azərbaycanın kəskin qüvvəsi. Təbii, təbii, çünki yəni, Azərbaycan özü budur. Yəni, necə deyim, bu turan. Dünən də Erdoğan, İlham Əliyev yanaşı oturmuşlar. Biz siz gördünüz ki, orada Azərin gözəllik çırpınır Qara dənizi oxuyurdu. Üzərəcə bəyəlim. Azərini çox sevirəm. Və Əhməd Cavadın bu Bozqurtda qaldırdı. O mahnını da sevməmək mümkün deyil. Və iki hər iki dövlət başçısı sonra ayağa qalxıb əl çaldılar və o işarənin orada qalxmasına görə biz Azərinə təşəkkür edirik. Yəni nə baş verdi? Paşinyanın da planı pozuldu. Putinin də planı pozuldu. Çünki o boru da ələ keçirilmədi və burada da Türkiyədə eğitim keçmiş xüsusi təyinatlı artıq ordu var idi. Birazdan da elan olundu ki, F-16 deyirsiniz, o da buradadır. F-16 NATO-dur. Və F-16-nı idarə etmək üçün hələ indi öyrənirlər pilotlar Ukraynada. Hələ bir şey yoxdur, hələ verəcəklər. Hələ o günü gözləyirik hamımız ki, bax, verəcəklər. Danışacaq o barədə də. F-16 burada lazım qalsa uçacaq. O pilot kim olacaqdı onun içindəki pilot? Təbii ki, NATO-nun pilotu olacaqdı onun içində. Ondan başqa da İsrailin də ən lazımlı burada silahları burada idi. Və onun üçün də Putin sakit oturmalı idi. Çünki o artıq məğlub olmuşdu. Mənim traktovkam belədir. Məncə Təbii, indi o sizin bir yanaşmanızdır. Sadəcə mən onu demək istəyirəm ki, Ukraynaya hücumdan 2 gün öncə İlham Əliyev Moskvaya getdi və Putinlə tərəfdaşlıq, strateji tərəfdaşlıq sənədi imzaladı. Yəni Paşinyan getmədi. Deməli Tokayev getmədi. Digər ölkə rəhbərləri getmədi və İlham Əliyev getdi, sənədi imzaladı. Yəni bu qədər İlham Əliyevlə Putin arasında yaxın münasibətlər var, səmimi münasibətlər var və müharibədən 2 gün əvvəl
bütün dünyanın Rusiya meydan oxuduğu, bilirsiniz o zaman Donetsk'la Lugansk Xalq Respublikalarının tanınması məsələsi gerçəkləşmişdi və bütün dünya buna görə Rusiya qarşı gedirdi. Amma o zaman Azərbaycan o bədnam strateji tərəfdaşlıq sazişini imzaladı Rusiya ilə. Yəni o vaxt yəni bu qədər İlham Əliyevlə Putinin münasibətləri səmimi, yaxın olduğu halda niyə Putin düşünsün ki, sabah tutam ki, İlham Əliyev onun sözündən çıxar, hansı bir məsələləri? Mən sizə deyim, çünki ondan sonra müharibə başlayan kimi Azərbaycanda ən böyük miting Ukrayna səfirliyinin qabağında oldu. Siz də bilirsiniz ki, müxalifətçi olaraq ayıla bilirsiniz ki, burada əgər hakimiyyətə icazəsi olmasa... Mən orada özüm iştirak edirdim. Bilirəm də, amma miting eləmək mümkün çətin məsələdir hər halda. Və o miting Putinə görə idi. Putin də görürdü ki, Rus bütün ölkələrdə o mitinglər var idi. Bütün ölkələrdə, ən zəif Azərbaycandaydı. Siz Azərbaycanı indi deyirsiniz ki, bu müqavilə qol çəkilibsə, düzdür, mən indi Azərbaycanı müzakirə edirik. Bütün ölkələrdə yox idi. Ermənistanda belə olmuşdu. Mən bir söz demirəm, deyirəm Azərbaycanda miting olması bu ancaq hakimiyyətin iradəsinin nəticəsidir. Yəni demək istəyirsiniz ki, ölkədə o qədər azadlıqlar deməli basılır ki, burada. Biz onu gizlətmirik ki, amma bu məqamda orada 100 min adamın yığılması və Putinə də işarət... 100 min adam Azərbaycanda yox idi mitingdə, nə danışırsınız? Yox, yəni çox idi. Az idi, yox. Yox, orada böyük töy dolmuşdur. 5 min, 6 min adam var. Mən o mitingdə iştirak edirəm. Mən orada bir-bir adamları saymamışam, amma hər halda böyük izdiham idi və o izdiham da rahat orada istədiyi lozunqlar, qışqırdılar. Slav Ukraynadan tutmuş, Giroy Slavadan tutmuş, Putini söylədilər. Necə lazımdır, düzdür, şəklində cırdılar, hər şey yerindəydi. Amma Rusiya səfirliyinin qabağında səhərsi gün miting elə olundu. İki nəfər deyəsən, elə bizim istihbarat işçilərimiz ancaq bir-birinə baxırdılar ki, burada kimsə gəlib. Bu bir. İkincisi, Putin həmən o transformatorları, generatorları vurub dağdan da, düzdür. O, biz onlara transformator, generatora verdik və elan etdik. Elan etdik ki, Putinə, bax, sizlər o transformatorunu dağıdırsınız, biz onlara transformator da verəcəyik, generator da verəcəyik. Və yardım da, humanitar yardım da verəcək, üstəlik hələ havayı yanacaq da verəcək. Ona görə də siyasətdə bəzən qol çəkilən, imza atılan, mən əminəm ki, bu imzaların arxasında təbii ki, Erdoğan da var. Təbii ki, Erdoğan da var. Azərbaycan Ukraynaya yardım eləyir, müəyyən dərəcədə yardımları var, Rusiyayla indi münasibətlərinə baxmayın, bu var. Və Kişinyovda bir də, axırıncı söz deyəcəm, və Kişinyovda o qədər prezidentin içində də bizim dövlət başçımızın Zelenski ilə önəmli görüşü və Zelenskinin də məncə, heç Biden'a da təşəkkür eləmək. Belə təşəkkür etməsi bizə, Azərbaycana, təbii ki, Erdoğana da bir yerdə təşəkkür edir. Erdoğan da Putindən gülür. Erdoğan da Putindən üzbəyüz, nə istəsən qol çəkiləcək, amma Kırımda... Erdoğan, Kırımda, Ukraynanın... Erdoğan Ukraynaya çox böyük yardım edib. Erdoğan Azov döyüşçülərini Rusiyaya, necə deyilir, Rusiyanın anasına ağladıb Azov döyüşçüləri. Mariupoldə onlar Rus ordusunu darmadağın ediblər, neçə min insanı məhv ediblər, Rusiyanın hücumunun qarşısını alıblar uzun aylar boyu, Rusiyaya onlar dağ çəkib və həmin Rusiya dağ çəkən Rusiyanın generallarını qətlə yetirən Mariupol döyüşçüləri, Azov deməli, döyüşçülərini azad etmək bu Erdoğanın xidməti sayəsindədir. Çünki heç kim düşünmürdü ki, Rusiya buna razı olar. Rusiya bunları verər. Bu bir. Bayraqdarların verilməsi. Bayraqda, müharibənin... Mahnı yazıldı, hit bayraqdar. Müharibənin ilk aylarında, bəli, Javelin və bayraqdar. Problemi Javelin və bayraqdar. Boğazın bağlanması. Boğazın 350 parça gəmi qaldı aralıq dənizində. Tamamilə doğrudur. Orada 4 hərbi gəmi. Deməli, Ukraynaya, Kırma, Cənub Odessaya daha çox Odessa istiqamətində hücum etmək üçün təsəvvür edirsiniz. Rusiya gəlib flotiliyasını düzüb, amma hərbi gəmisi yoxdur. Hərbi gəmiləri Türkiyə boğazda bağladı. Yolunu bağladı və yeri gəmişkən o gəmilərin göyərtəsində yüzlərlə Rusiyanın ballistik raketi olub. Bəli. Yəni, o raketlər də orada qaldı, kalibr raketlər də qaldı. Odessa geçsiydi, bugün Ukrayna müqamı göstərəmək. Bəli, kalibr də qaldı və bir məsələ də taxıl anlaşması. Bəli. Taxıl anlaşmasında unutmayaq, bunun da sözsüz ki, yəni Türkiyə bu həm savaşda... Həm də o taxıl anlaşmasında Putin dedi ki, verməyəcəm, oranı bağlayıram. Erdoğan səsini dedi ki, verəcəksən və gedəcək, həm də Türkiyə bayrağının altına gedəcək. Yəni, o baxımdan biz siz indi bizə olan münasibət həm də qismən də Türkiyəyə görədir. Yəni, hamı bilir ki, biz necə deyələr, Türkiyəli Azərbaycan, bəli.